Vətən müharibəsində iştirak edən müddətdən artıq hərbi qulluqçumuz tankçı Abbasov Tərlan Təvəkkiloğlu mənzil şəraitinin pis olmasından şikayət edir. Açıqlamasında bildirib ki, döyüşlər zamanı tankı düşmən tərəfindən vurulduğu üçün ağır yanıq xəsarətləri alıb. Müalicədən sonra məlum olub ki, bir gözü görmür və bir qulağı da ağır eşidir. O, Masallı rayonunun Təklə kəndində yaşayır. Hazırda Hadrutda xidmət etdiyini deyən döyüşçümüz səhhətindəki problemlərə görə ordu sıralarından təxris olunacağını bildirib. Ailəmlə birlikdə iki otaqlı şəraitsiz mənzildə yaşayıram. Özüm xidmətdə oluram. Evdə həyat yoldaşım iki övladımla çox əziyyət çəkir. Mənzil şəraitimin yaxşılaşdırılması üçün mənə kömək lazımdır. Masallı rayon icra hakimiyyətindən bir dəfə atamgilin evinə gəlib mənimlə danışdılar, amma bir dəfə də olsun mənim şəraitsiz evimə baxış keçirməyiblər. Xahişim odur ki, evimin təmir olunması üçün mənə köməkliyi etsinlər.